sizlerden xahişim, bu videonu görənlərdən xahişim. Oğlum talasemiya xəstəsi 7 ay olundan əziyyət çəkir. Hal-hazırda oğlumun 7 yaşı var. Sizə qurban olun, mənim balama kömək edir. Kanalımıza müraciət edən Masallı rayon sakini Günay Ağayeva bildirir ki, onun 7 yaşlı oğlu Əlzadə İntiqam 7 aylığından talasemiya xəstəliyindən əziyyət çəkir. Və o bugünə qədər oğlunu öz gücünə müalicə etdirsə də, indi buna maddi gücü çatmır. Çarəsiz ana oğlunun müalicəsi üçün donorun tapıldığını, lakin bunun üçün də 41 min dollar pul lazım olduğunu bildirir. Və o kanalımız vasitəsilə xeyirxah və mərhəmətli şəxslərdən övladına dəstək olmasını xahiş edir. Biz də inanırıq ki, qəlbi dağılanan ananın haray səsinə Azərbaycan xalqı səs verib öz dəstəyini göstərər. Salam mənim dəyərli xalqım. Hər birinizi salamlayıram. Sizlərdən xahişim, bu videonu görənlərdən xahişim. Oğlum talasemiya xəstəsi 7 ay olundan əziyyət çəkir. Hal-hazırda oğlumun 7 yaşı var. Sizə qurban olun, mənim balama kömək edir. Çox şükür balama uyğun donor tapılıb Almanya və Amerikada. Sadəcə maddi cəhətdən mənə köməkliyi lazımdır. 41 min dollar mənim öhdəmə pul düşür. 41 min dollar mən yığa bilsəm, toparlaya bilsəm, qalan məbləği də sağ olsun Nərgiz fondu mənə köməkliyi eləyir. Mənim ehtiyacım olan 41 min dollardır. Xahiş edirəm, Allah xətirinə mənim balama köməkliyi eləyin. Qoymayın, mənim balam əziyyət çəksin, əzab çəksin. Tək ümidim göydə Allah yerdə yaxşı insanlaradır. Sizi an verirəm bir olan Allah'a, bu yolda balamla mənə tək başına qoymayın. Xahiş edirəm sizlərdən mənim balama kömək eləyin. Qoymayın, mənim balam əziyyət çəksin. Neçə illərdir mənim balam əziyyət çəkir, əzab çəkir. Tək ümidimiz olan bu əməliyyatdır. Qoymayın ki, yəni bu donor əlimizdən çıxsın. 3 ay bizə vaxt veriblər. 3 ay ərzində mənim öhdəmə düşən məbləği toparlaya bilməsəm, mənim ömrüm boyunca bulan bu əzab əziyyətlə yaşayacaq. Xahiş edirəm, ana olaraq sizə yalvarıram, mənim balama kömək edin. Allah xətirinə, bir mana kimin gücü nəyə çatırsa, bir manat da bizim üçün böyük məbləğdir. 3 ay ərzində mənim öhdəmə düşən pulu yığmaqda mənə kömək edin. Allah xətirinə, Allah eşqinə mənə.